Qarabağda kısa müddətdə həyata keçirilən antiterror əməliyyatı ciddi nəticələr verdi. Və mən hesab edirəm ki, uzun illər ərzində Azərbaycana qarşı savaşmış, hər halda savaşın önündə getmiş, təbii ki, indiyə qədər bizə yaşadılan bu acıların hamısını o Qarabağda qurulmuş qondarma ordu yaratmayıb. Arkasında Ermənistan olub, arkasında Rusya olub, amma hər halda ön cəbhədə onlar olublar. Deməli, Meşəli, Daşaltı, Xocalı faciələrindən üzü bəri azərbaycanlılara qarşı nə qədər cinayətlərdə iştirak edib həmin o separatçı ordu. Və son vaxtlara qədər də hər halda 10 min ətrafında silahlı insan vardı həmin o özünü müdafiə ordusu kimi təqdim olunan silahlı dəstədə. Və onların indi darmadağın edilməsi, onların əsas atəş gücünün sıradan çıxarılması və sonra da qalan hissəsinin təslim olmağa razılaşmağı, silahlarını təhvil verməyə razılaşmağı əlbəttə ki, bizim üçün böyük bir hadisədir, uğurdu və mən hesab edirəm ki, Azərbaycan ordusu qısa müddətdə başarılı bir əməliyyat keçirdi. Bu əməliyyat ona görə başarılı idi ki, yüksək texnoloji silahlardan dəqiq silahlardan istifadə olundu. Qısa müddətdə düşmənin 90 döyüş mövqeyi sıradan çıxarıldı. Bunların videoları da yayılıb və həm də ona görə başarılı idi ki, dəqiq silahlardan istifadə olundu və mülki əhaliyə demək olar ki, mümkün qədər zərbə vurulmadı. Demək olar ki, erməni təbliğatı heç bir materiala malik deyil ki, Qarabağda yaşayan dinc əhaliyə qarşı hansısa əməliyyat həyata keçirildiyini dünyaya çatdırsın. Çünki belə hal olmayıb. Ona görə də mən hesab edirəm ki, əlbəttə ki, ordumuz hər cür təqdirə layiq bir iş gördü. Bilirsiniz, mən istəyirəm ki, bu məqamda ordu ilə bağlı iki məsələnin altını cızım. Biri ondan ibarətdir ki, mənim dərin inamım bundan ibarətdir ki, ordu heç zaman daxili siyasətin aləti olmamalıdır və daxildə heç vaxt istifadə olunmamalıdır. Ordu xarici düşmən üçündür. İkinci altını cızmaq istədiyim məqam isə ondan ibarətdir ki, ordu hamınındır. Ordu iqtidarın deyil. Ordu həm də müxalifətin, həm də siyasətə qarışmayan vətəndaşındır. Və ordunun əsgəri, zabiti canını qurban verəndə o millət üçün, dövlət üçün canını qurban verir. Çox təəssüf ki, bu əməliyyatda da bizim xeyli şəhidlərimiz var. Allah onlara rəhmət eləsin. Allah onların yaxınlarına, ailə üzvlərinə səbir versin. Çox böyük bir acıdır. Həmin şəxslərin ailə üzvləri üçün ola bilsin ki, bir müddətdən sonra Azərbaycanda həyat normallaşacaq, amma həmin şəhid ailələri üçün, həmin qazilər üçün bu acılar heç zaman bitməyəcək. Ona görə də biz ordunun fədakarlıqlarını vaxtaşırı qiymətləndirməliyik və ordu əmin olmalıdır ki, onun vətən üçün, millət üçün etdikləri yüksək qiymətləndirilir. Siyasi mövqeydən asılı olmayaraq. Bizim indi hökumətlə çox ciddi siyasi mübahisələrimiz var, fikir ayrılıqlarımız var. Amma bir daha vurğulayıram ki, baxmayaraq ki, hökumət çalışır ki, ordunu da özəlləşdirsin. O cümlədən onun uğurlarını da özəlləşdirsin, öz adına yazsın. Amma ordu bütövlükdə millətindir və onun uğuruna hamımız sevinməliyik və hamımız qürur duymalıyıq ki, Azərbaycanın belə ordusu var, istənilən hərbi əməliyyatları yüksək səviyyədə həyata keçirdir və bu zaman canından keçir. Yəni vətən üçün, millət üçün canından keçən insanlara bizim də bir minnətdarlıq borcumuz var və onlar əmin olmalıdırlar ki, heç bir siyasi mübahisə ölkə daxilində onların əməyinin qiymətləndirilməsinə mane olmayacaq. Bu məsələnin Azərbaycanın dövlət maraqları baxımından da mühüm əhəmiyyəti var. Bilirsiniz, həmişə bu 35 illik münaqişə dövründə hər zaman katalizator kimi, aranı qarışdıran, ilkin münaqişəyə başlayan faktor kimi əlbəttə ki, həmin o Qarabağdakı silahlı dəstə olub. Təbii, onlar öz başına böyük bir güc ola bilməzdilər, Azərbaycana bu acıları yaşada bilməzdilər. Çünki hətta bu münaqişədən əvvəl tutaq ki, 100 min, 120 min əhalinin yaşadığı bir bölgədə, yəni Azərbaycanın təqribən orta statistik bir rayonu qədər adam yaşayan bölgədə əlbəttə ki, böyük bir ordu qurula bilməz. Aydın məsələdir ki, onları uzun zaman güclü eləyən ilk növbədə Rusiyanın bir mənalı dəstəyi idi və arxalarında bütövlükdə Ermənistan dövlətinin durması idi. İndi onlar məğlub oldular və təslim olmağa məcbur oldular. Nəyə görə? İlk növbədə ona görə ki, Rusiya indi o vəziyyətdə deyil ki, o ordunu müdafiə edib
onu qabağa verib, o kvazi dolayı müharibə aparsın Azərbaycanla. Çünki indi Rusiya elə vəziyyətdədir ki, ordusu olsa onu tez-tələsik Ukraynaya göndərər. Orada cəbhə xətti hər gün haradansa çat verir. O cəbhə xəttinin yarılması, belə deyək də, ciddi şəkildə yarılması zaman məsələsidir, həftələrə bağlıdır. Rusiya bütün resurslarını ora göndərir. Ona görə də Rusiyanın fiziki mənada istəsə belə həmin o Qarabağdakı separatçı ordunu ciddi şəkildə müdafiə eləmək, Azərbaycan ordusuna qarşı qoymağa fiziki imkanı yoxdur. Ermənistanın ordusu da 2-ci Qarabağ savaşında faktiki məğlub olub və həm də Paşinyan bilir ki, Azərbaycanla böyük müharibəyə cəlb olunsa, ilk növbədə onun özünün hakimiyyətdən devrilməsi məsələsi gələcək gündəmə. Ona görə də Paşinyan bu mərhələdə öz maraqları üçün də, bizim maraqlarımız üçün də ustad davrandı və bu münaqişəyə girmədi. Ermənistan da qoşulmadı. Yəni, Ermənistan qoşulmursa bu savaşa, Rusiya nə qoşula bilmir, nə o resursu yoxdur, heç bəlkə niyyəti də hazırki mərhələdə yoxdur. O zaman həmin o 10 minlik ordunun, keçmiş sovet silahları ilə silahlanmış ordunun, müasir texnoloji üstünlüyü olan böyük güclü Azərbaycan ordusunun qarşısında duruş gətirməsi mümkün olan bir məsələ deyildir. Və ona görə də hesab edirəm ki, Azərbaycan ordusu etməli olduğu bir işi gördü. Nə zamansa bu iş görülməlidir. Bilirsiniz, mən bu Qarabağdakı o separatçı ordunun tərxis olunmağını, ləğv olunmağını ona görə həm də mühüm hadisə kimi, müsbət hadisə kimi qiymətləndirirəm ki, mən elə sizin efirinizdən dönə-dönə deyirdim ki, bizim Qarabağda demək görməli olduğumuz bir nömrəli məsələ oradakı silahlı dəstənin oradan ya çıxarılması, ya təslim olması, hansısa bir yolla onların oradan tərxis olunması olmalıdır. Bu bizim üçün bir nömrəli məsələdir. Mən hətta buna görə hökuməti tənqid edirdim və indi özümü haqlı bilirəm ki, hansısa yollar uğrunda mübarizə aparmaq, yox, ordu ilə bağlı məsələni önə çıxarmaq lazımdır. Ordu ləğv olandan sonra indi baxın, kim bizim yollarımızı orada bağlayacaq ki? Bütün yollar açılmış olacaq. Ordu olmayandan sonra, yəni o dırnaqarası separatçı ordudan söhbət gedir, əlbəttə ki, yollar da açılacaq, Azərbaycan qanunları da orada şamil oluna biləcək. Ona görə də hesab edirəm ki, əlbəttə ki, burada bizim ciddi hərbi uğurumuz var. Təbii ki, beynəlxalq konyunkturanın da rolu oldu bu məsələdə. Dediyim kimi, Ermənistanın savaşa girməməsi, Rusiyanın hazırda çox zəif olması, bunlar hamısı bizim üçün əlverişli mühit yaratdı. Amma hər bir halda biz bu işi görməliydik, gördük və bu Azərbaycan dövləti üçün bir uğurdur. İndi olmasa da nə zamansa bu iş görülməliydi onsuz da. Qaldı ki, indi bu işdə Rusiyanın qazancı nədən ibarətdir və biz növbəti dəfə belə deyək, 9 noyabr sindromu yaşırıq yoxsa yaşamırıq. Bilirsiniz, mən sizi də və bu məsələyə ehtiyatla yanaşan hər bir soydaşımızı da yaxşı başa düşürəm. İlan vuran alaçatıdan qorxar. Biz aldadılmışıq, çox pis aldadılmışıq 9 noyabrda və ona görə də ruslarla birlikdə görülən hər bir işdən böyük bir təhlükə gözləyirik. Bu tamamilə başa düşüləndir və həqiqətən də ruslar öz maraqları olmadan əlbəttə ki, razılaşmazdılar bizim bu əməliyyatımıza. O da şübhəsizdir ki, bunu hamımız görürük ki, əməliyyat Rusiya ilə razılaşdırılmış şəkildə həyata keçirilib. Çox güman ki, öncədən də müəyyən razılaşmalar olub, prosesin gedişində də müəyyən razılaşmalar olub. Amma mən ümid edirəm ki, Rusiyanın hazırda çox zəifləməsi fonunda Azərbaycan hakimiyyəti böyük öhdəliklərə getmədən də bu əməliyyatı həyata keçirə bilər. Yəni, əgər o böyük şansıza bizi narahat eləyən öhdəliklər varsa, o bir müddətdən sonra bilinəcək və biz onu qəti şəkildə pisləyəcəyik. Orada burada söhbətlər var ki, məsələn, Rusiya Azərbaycanda, Qarabağda yerləşdirdiyi həmin o sülməramlıların dırnaqarası sülməramlıların sayını artırmaq istəyə bilər. Belə söhbətlər var. Peskov da buna işarə eləmişdi. Bu olsa, əlbəttə bizim buna çox sərt tənqidi münasibətimiz olacaq və bu bizim dövlət maraqlarımıza böyük bir zərbə olmuş olacaq. Yaxud oradakı həmin o dırnaqarası sülməramların mandatının genişləndirilməsi, onlara deməli rəsmi mandat verilməsi və ya müddətin uzadılması kimi Rusiyaya əlavə nələrsə verilsə, bizim əlbəttə ki, ona münasibətimiz sərt və adekvat olacaq. Mən bütün bu qısa müddətli savaş günlərində yazdığım statusların hamısında xüsusi olaraq altını cızmışam ki, o cümlədən ordumuzu təqdir elədiyim, sizin istinad elədiyiniz statusda da altını xüsusi cızmışam ki, əməliyyat
Qarabağda bizim suverenliyimizin bərpası o zaman başa çatacaq ki, oradan Rusiyanın ordusu da çıxsın. Nə qədər ki Rusiyanın ordusu oradadır, bu iş bitməyib. Bu iş bitməyib, amma bitməsi üçün çox həlledici bir mərhələ keçilib. Yəni Rusiya özü də bizim qarşımıza həmişə o atəşkəsi pozmaq üçün kimdən istifadə edirdisə, həmin o material aradan qalxıb. Yəni bizə qarşı istifadə olunan. Və mən inanıram ki, Rusiyanın başqa daha uğurlu seçimləri olsaydı, Rusiya həmin o dırnaqarası qurumun ordusunun ləğvinə gətirib çıxarmazdı. Ona imkan verməzdi. Çünki Rusiyanın əlində həmin o dırnaqarası qurumun ordusu o 10 minlik silahlı dəstə bir resurs idi. Ondan Rusiya hər zaman istifadə edə bilərdi. Azərbaycana qarşı da, Ermənistana qarşı da, bölgədə sülhü pozmaq üçün də. Amma Rusiyanın özü də tükənir. Bilirsiniz, Rusiyanın özü də tükənir və xüsusilə də Ermənistanın son vaxtlar həyata keçirdiyi siyasət, Rusiyadan bir mənalı şəkildə qopmaq siyasəti elə bil ki, Rusiyanı fakt qarşısında qoydu ki, onsuz da Ermənistan qopur Rusiyadan, bütün bağlarını qopardır. Azərbaycanla heç olmasa babat münasibətlər saxlamaq, sıx münasibətlər saxlamaq özü də bir qazanc sayılmalıdır Rusiya üçün. Xüsusilə də indi nəzərə almaq lazım ki, Azərbaycan Rusiya ilə münasibətlərdə tək davranmır. Türkiyə və Azərbaycanla münasibətləri yaxşı saxlamaq Rusiya üçün indi cəlb edici olduğuna görə ki, onsuz Ermənistan qopur və onsuz Ermənistan kollektiv təhlükəsizlik müqaviləsini tərk eləyəcək. Heç olmasa Azərbaycanla münasibətləri, indiki münasibətləri saxlamaq və Qarabağda adı hərbi baza olmasa da faktiki hərbi bazanı, o təsəlli hərbi bazanı saxlamaq. Yəni Rusiyanın marağı bu da ola bilər. Yox əgər bununla kifayətlənməyibsə, Azərbaycan hakimiyyətini əlavə olaraq da üzərinə öhdəliklər qoyubsa, əlbəttə ki, bu çox pis hal olar və Azərbaycan hakimiyyəti onsa bunu gizlədə bilməz, bir müddətdən sonra o üzə çıxacaq. Hələlik bu barədə heç bir anons yoxdur, heç bir məlumat yoxdur və mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti buna getməməlidir. Getsə, əlbəttə ki, bu səhv olmuş ola bilər. Ona görə də hesab edirəm ki, biz həlledici bir mərhələni keçmişik, amma onun tam başa çatması üçün əlbəttə ki, Rusiyanın Qarabağdakı həmin o dırnaqarası sülməramları tamamilə oradan çıxarılmalıdır. Onlar da çıxarılandan sonra, ondan sonra əlbəttə ki, bizim suverenliyimiz tam və şərifsiz olaraq Qarabağda şamil olunacaq.